Gucci hele de dünyanın en büyük markalarından biridir. İlde üstamında 5 milyard kazanc elde edir. 450'den çox elit magazində məhsulları çox yüksək qiymətə satılır. Artıq səhimləri Gucci ailəsində deyil, bir fransız şəbəkəsindədir. Amma qurucusu olan ailə qəribə bir hekayəyə sahibdir. Gucci markası 1921-ci ildə Florensiya şəhərində Guccio Gucci tərəfindən qurulub. Gucci yeniliklərə açıq birisi idi. 1900-cü illərdə hələ 17 yaşındaykən atasına "Sənin pisləri iyi gələn dükanında ömrümü sürütmək istəmirəm" deyib işləmək üçün Londona getmişdi. Oteldə varlıların çantalarını daşıdığı günlərdə dünya görüşünü artırdı və 1921-ci ildə atasının İtaliyadakı dəri dükanına geri dönərək Gucci'nin ilk təməllərini atdı. Oğlu da ailə işini davam edədi. Amma Gucci'nin hekayəsini maraqlı edən nəvəsi Maurizio Gucci'dir. Bugün Gucci'də bu firmanın qurucusu olan Gucci ailəsindən heç kim yoxdur. Buna səbəb isə Maurizio Gucci və evləndiyi Patrizia Reggina'dır. Bu evliliyi ailənin narazı olduğu evlilikidir. Xüsusilə də atası bu evliliyə qarşıydı. Maurizio'nun atası Patrizia'nın sırf pul üçün onunla evlənib, yüksək səviyyəyə qalxmaq üçün onunla olduğunu, sevdiyinin Maurizio deyil, Gucci soyadı olduğunu deyirdi. Maurizio anasını 5 yaşında itirmişdi. Atası ilə isə həmişə məsafəli olmuşdu. Atası, yoldaşı və sonra sevgilisi tərəfindən daim təsdiqlənmək istəyən həssas biri idi. Maurizio'nun düşüncəsində artıq atasının kölgəsindən çıxmağın vaxtı gəlmişdi. Bu səbəbdən atasına üsyan etdi və yoldaşı ilə birlikdə Amerikada ilk Gucci dükanını açan əmisi Aldo'nun yanına getdilər. Əmisi ilə arası həmişə yaxşı idi. Eynən Londonda dünya görüşü qazanmış babası kimi, Maurizio da New York'da yeni dünya, yeni lüksü tanıdı. Maurizio'nun işlərə qatışması ilə Gucci ultra lüks səviyyəyə qalxdı. Patrizia isə öcə evlad idi. Kasıb bir ailə tərəfindən övladlıq götürülüb yetişdirilməsi isə ona ayrı bir hirs qatmışdı. Doğma ata-anasını heç vaxt görməmişdi. Sevgisiz keçmişlərindən qopan iki yaralı insan New York'dakı lüks evlərində xoşbəxt bir evlilik yaşayırdılar. Ardıcıl iki qız uşaqları oldu. Bundan sonra ata Rodolfo Gucci Amerika'ya gəldi. Evliliklərinə qarşı çıxdığına görə səhv elədiyini dedi və barışıb birlikdə İtaliyaya geri döndülər. Gucci artıq dünyanın dəyərli şəhərlərində magazinlər açırdı. İşləri get-gedə böyüyürdü. Ailəyə mərkəzdə ehtiyac var idi. Maurizio və Reggina'nın İtaliya günləri yenidən başlamışdı. İtaliya elitasının mərkəzinə yerləşmişdilər. Artıq televiziyada ən çox göstərilən cütlük idilər. Amma Patrizia'nın görməmişlik dərəcəsinə çatan bağlı zövqləri artıq cütlükdə problemlər yaratmağa başladı. Patrizia qəribə ətrafı ilə Maurizio'nu sıxmağa başlamışdı. Ən qəribə dostu isə bir falçı idi. Bu falçı artıq şirkət işlərinə qədər qatışırdı. Maurizio artıq şirkətin uğurlarından çox yoldaşının arzularını həyata keçirmək üçün daha çox çalışırdı. Amma bu uzun davam etməyəcəkdi. Maurizio 1985-ci ildə bir gün iş adı ilə evdən çıxdı və yaxın bir dostu ilə yoldaşına qısa yazı göndərdi. Finito, yəni bitdi. Ailəsini tərk edərək uşaqlıq dostu Paolo ilə münasibət yaşamağa başladı. Patrizia bu ayrılığı qəbul etmirdi. Heç kim onu atıb gedə bilməzdi. Lazım olsaydı o tərk edərdi. Vəziyyəti nəzarət altına almağa çalışdı, amma bacara bilmədi. Biraz gec də olsa 6 il sonra boşandılar. Məhkəmə ildə 860 min dollarlıq aliment qərarı verdi. Hər hansısa bir insanı lüks içində yaşatacaq bu pul Patrizia üçün alçaldıcı dərəcədə az kimi qəbul edilmişdi. Maurizio'nu itirmək sağalacaq bir yara idi, amma o soyadını və pulu itirmək Patrizia üçün ölüm demək idi. Artıq tək məqsəd var idi, o da Maurizio'nun həyatını məhv etmək idi. Maurizio isə bundan xəbərsiz yeni sevgilisi ilə evlənmək haqqında düşünürdü. Maurizio Gucci 27 Mart 1995-ci ildə hər səhər etdiyi kimi səhər saat 9-da yuxusundan oyandı. Öz Lamborghini-si ilə şirkətə gəldi. Sürətli addımlarla pilləkənləri çıxıb şirkət qapısına çatdı. İllərdə onu qapıda qarşılayan Giuseppe-yə salam verdi. Əlində bir neçə moda jurnalı, qazeti və çantası var idi. Bu an arxadan bir səs eşitdi. Sinyor Gucci. Ayağını saxlayıb bu səsə çevrilmək istədiyi anda arxadan 3 dəfə silah səsi eşidildi. Qatil soyuqqanlı idi. Yerə yıxılan Maurizio'ya yaxınlaşdı. Öldürücü olan 4-cü gülləni vurdu. Qatil etdiyi işi tamamilə bilən birisi idi və şahid buraxa bilməzdi. 2 güllə səsi daha eşidildi. Bu güllələr isə gələcəkdə şahid ola biləcək Giuseppe üçün idi. Giuseppe və Maurizio yan-yana yıxıldılar. O səliqəli resepsiyon artıq qan gölünə çevrilmişdi. Giuseppe'nin yaraları ölümcül deyildi. Qolundan və çiynindən yaralanmışdı. Tibbi yardım gələnə qədər cənab Gucci'nin başını yuxarıda tutdu. Çarəsizliyi içində qazet kağızları ilə qanaxmanı dayandırmağa çalışdı. Ancaq faydasız idi. Maurizio'nun aldığı son güllə ölüm mələyini Gucci'nin koridorlarına çoxdan dəvət etmişdi.
Saat onu işlemiş maruzi Giuseppe'nin kollarında diyebilmediği bir neçe hırıltılı cümleyle hayata gözlerini yumdu. Cinayet yerine gelen Maurizio'nun kızları dehşet içindeydiler. Bir neçe dakika sonra onlara Maurizio ile evlenmeye hazırlaşan Paola da koşuldu. Hamısı şoka düşmüştüler. O anlarda lüks evinde olan Patrizeri Gina gündeliğine teh bir söz yazdı. Paradisos. Yunan dilinden tercümede cennet manasını verirdi bu söz. Bu büyük cinayet bütün moda dünyasını ve İtalya'nı şoka salmıştı. Bu cinayetin sebepkarı aktarılırdı. Bütün aile üzvlerinin 2 yıl telefonlarına kulak astı polis. 2 yıldan sonra her şey aydın oldu. Bir nefer polise zencileri cinayeti bir falcı, bir muhafizeci, bir pizzacı ve bir cinayetkarın ettiğini, siparişi Patrizia'nın verdiğini dedi. Polis cinayeti teşkil edenlerin hamısını eyni polis avtobusuna yığarak tuturdu. Yalnız oldukları anda öz aralarında danışacaklarına emin idiler. Avtobusa evvelceden ses yazan aletler yerleştirildi. Gözlenildiği kimi de oldu. Təksirləndirilənlər polisin avtobusda olmadığı anlarda öz aralarında danışmağa başladılar. Danışıqlar etiraflarla dolu idi. Panikaya düşmüşdülər. Patrizia'nın falcı və ən yaxın dostu Pina ilk sorğuda hər şeyi etiraf elədi. Bu etirafdan sonra Patrizia həbs olundu. Polisə ən bağlı qızılları və paltosu ilə gəlmişdi. Niyə cinayətkarlı iş görmüsən sualı verildikdə isə gözlərim yaxşı görmürdü, öldürə bilməməkdən qorxdum cavabını vermişdi. Məhkəmədə etiraflar belə qeydə alındı. Patrizia cinayət üçün falcı Pina'dan kömək istəmişdi və öldürəcək şəxsə 300 min dollar verəcəyini demişdi. Pina bunu tanıdığı mühafizəçiyə deyir. Mühafizəçi pizzacı dostuna deyir. O da cinayətkarı tapır. 2 nəfərin bildiyinin sir sayılmadığı dünyada 5 nəfərin bildiyi bir cinayətin gizli qalmağı mümkün deyildi. Patrizia'ya 29 il, qatilə isə ömürlük həbs cəzası verildi. Mühafizəçi, pizzacı və falcı Pina'ya 26 il həbs verildi. Məhkəmənin bitdiyi gün Gucci'nin əsas dizayneri Tom Ford Gucci'nin vitrininə özü tərəfindən hazırlanmış qandalları astı. Patrizia 2017-ci ildə əfv olundu. Əvvəlcədən məhkəmədən əldə etdiyi 1 milyon alimenti yenidən məhkəmədən tələb etdi və bu tələbi qəbul olundu. Hüquqda bəzən belə mənasız qərarlar verilə bilir. Patrizia qanuni olmasa da hələ də Gucci soyadından istifadə edir. İndilərdə isə məni çox əzəbləşdirir, bəzən onu öldürmək istəyirəm dediyi 98 yaşlı anası ilə Milanda yaşayır. Bir gün Milana getsəniz, onu çinindəki əhilləşdirilmiş tutuquşusu ilə birlikdə kafedə kofi içərkən görə bilərsiniz. Video sona çatdı dostlar. Belə videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.